Bir daha hoş gördük değerli izleyiciler. Astırlı Xəbərin saat 12 buraxılışı təqdim edirik. Təfərrüatdan əvvəl anonslara nəzər yetirik. Prezident İlham Əliyev 16-cı BRICS Summitinin Outreach BRICS Plus formatında iştirak etmək üçün Kazanda səfərdədir. 44 günlük vətən müharibəsinin 28-ci günü. Zəfər xronologiyasına Ağdərədən döyüş postundan nəzər salacaq. Bağlantımız var. Rəsmi Kiyev iddialara kəskin cavab verdi. Şimali Koreyanın hərbiçiləri Ukraynada döyüşərsə, Pxenyan qanuni hərbi hədəfə çevriləcək. Daşkəsəndə binada partlayış baş verdi. İndi isə təfərrüatla. Prezident İlham Əliyev Kazan şəhərində 16-cı BRICS Summitinin Outreach BRICS Plus formatında iştirak etmək üçün Kazan Expo Beynəlxalq Sərgi Mərkəzinə gəlib. Bununla bağlı hazırlanan geniş reportaja bugünkü proqramımızda baxa bilərsiniz. Vətən müharibəsində ordumuz həm də Ermənistanın 30 il ərzində yaratdığı mifi məhv etdi. Ordumuzun əks hücumlarından qorunmaq üçün düşmən qurduğu səddlərin, postların keçilməz olduğunu düşünürdü. Ancaq Azərbaycan əsgəri bir əmrlə irəli atılıb, düşmənin yarılmaz hesab etdiyi postları yarıb torpaqlarımızı işğaldan azad etdi. Əməkdaşımız Elnur Tofiq indi elə Ağdərədədir və o bizə həmin döyüş postlarından birini təqdim edəcək. Elnur Efirdəsiz, sizi eşidirik. Bəli, düşmənin torpaqlarımızda 30 il boyunca dayandığı sonuncu mövqeylərdən çəkilişlərimiz, canlı bağlantılarımız, reportajlarımız davamlıdır. Hazırda biz Ağdərə rayonu ərazisindəyik və düşmənin 30 il boyunca dayandığı sonuncu mövqeydən görüntüləri sizə təqdim edirik. Bax, bu gördüyünüz, indi operatorumuz Elmin İspəndiyarov sizə təqdim etdiyi görüntülər düşmənin dayandığı sonuncu mövqeydir. Və bizim dayandığımız ərazi isə, yəni düşmən mövqeyi ilə ordumuz arasında olan neytral ərazidir və ilk dəfə olaraq Azərbaycan televiziyası vasitəsilə bu görüntüləri, bu unikal görüntüləri bu yaxın plandan görürsünüz. Çünki mənim dayandığım ərazinin həm sağ, həm də sol istiqaməti dırnaqarası keçilməz Ohanyan səddidir. Bax, bu gördüyünüz görüntüləri, bayaq qeyd etdiyim kimi, bu yaxın plandan ilk dəfə görürsünüz. Və burada çox maraqlı məqamlar var. Əlbəttə, bunların hamısına toxunacaq. İndi operatorumuzdan xahiş edək, hərəkət etsin. Bax, bu gördükləriniz Ohanyan səddi, içərisi piyada əleyhinə minalarla belə deyək, gücləndirilmiş dırnaqarası keçilməz sədd adlandırılır və onun qarşısında tank maniyələri, yəni zirehli texnikaların hərəkətini məhdudlaşdırmaq məqsədi ilə tank maniyələri qurulub və yaxın plandan indi sizə tank əleyhinə minaları göstərmək istəyirik. Elmin, həmin görüntüləri təqdim et və bu tank əleyhinə minaların belə deyək, qarşısında davamı hərbi terminologiyada kirpi adlanan mühəndis qurğularıdır ki, yəni bu əraziyə hərəkət edən tankların və hərbi texnikaların hərəkətini məhdudlaşdırmaq məqsədi ilə qurulub və əlbəttə ərazi təhlükəlidir, minalıdır və başqa bir məqamə diqqət çəkək. Bax, bu bayaq qeyd etdiyim kimi hərbi terminologiyada kirpi adlanan mühəndis qurğusudur və bunların hazırlandığı belə deyək, materiallara diqqət çəkmək istəyirik. Məndən sağda olan qurğuların əsasən, indi Elmin göstərsin qarşı tərəfdəkiləri, əsasən dəmir yol xətlərindən kəsilib hazırlanmış qurğulardır. Yəni, bunlar sənaye üsulu ilə hazırlanmayıb. Məndən soldakı isə, indi operatorumuz sizə göstərəcək, bax, bu yanında dayandığımız qurğu isə, əgər diqqət etsək, su artizan quyularının borularıdır. Yəni, belə demək mümkündür ki, torpaqlarımız işğal altına düşdükdən sonra düşmən ərazidə olan bütün infrastrukturu məhv etdiyi kimi su artizan quyularını da tamamilə məhv edib və onların borularından maniyələr qurub və bu qurğulardan demək olar ki, yolun hər iki istiqamətində onlarla, yüzlərlə rastımıza çıxdı və bu eksklüziv görüntüləri də sizə təqdim etmək imkanımız oldu. Yəni, bu qurğular, bu dırnaqarası Ohanyan səddi, düşmənin qurduğu yarğanlar, səngərlər, sədlər, mina sahələri əlbəttə ki, ordumuzun qarşısını ala bilmədi.
Buradan sonra növbəti canlı bağlantımız isə daha fərqli bir məkandan daha maraqlı olacaq. Yəqin ki, çünki bunlar vətən müharibəsinə qədər düşmənin qurduğu qurğular, dayandığı mövqeylər idi. Vətən müharibəsindən sonra antiterror tədbirlərinə qədər isə düşmən hansı mövqeyləri qurub. Həmin mövqeylərdən unikal görüntülərimiz olacaq. Mütləq şəkildə izləyin. Ağdərədən çatdırmaq istədiklərim bunlardan ibarətdir. Sözü yenidən sizə veririk. Çox sağ olun, Elnur, ətraflı məlumatın üçün. Hörmətli tamaşaçılar, bir daha xatırladım ki, bizimlə Ağdərədən birbaşa bağlantıda əməkdaşımız Elnur Tofiq idi. Türkiyə PKK-ya qarşı mübarizəni davam etdirir. Türkiyə hərbi hava qüvvələri terrorçuların İraqın şimalı və Suriyadakı hədəflərinə zərbələr endirib. Bu barədə Türkiyə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, hava zərbələri nəticəsində 32 terrorçu hədəfi uğurla məhv edilib. Açıqlamada mülki şəxslərə zəruri vurmamaq üçün hər cür tədbirin görüldüyü və hava əməliyyatlarının davam etdiyi qeyd olunur. Yaxın şərqdə gərginlik artır. İsrail ordusu Qəzza ilə yanaşı Livanda da hərbi əməliyyatları davam etdirir. Qəzzada yenə də qaçqın düşərgələri hədəfə alınıb. Mülki şəxslər arasında itkilər var. Livanın paytaxtına da hava zərbələri intensivləşib. Regionda döyüşlər 800 mindən çox Livanlını öz evlərini tərk etməyə vadar edib. İsrail ordusu Qəzzada qaçqın düşərgələrinə hava zərbələrini davam etdirir. Təkcə ötən gün Cəbəliyə qaçqın düşərgəsinin bombalanması 37 nəfərin həyatına son qoyub. İndiyədək bu ərazidə həlak olanların sayı 770 nəfəri ötüb. Əl-Cəzirənin məlumatına görə Qəzzanın 20 gündür blokadada olan şimal hissəsində çox sayda məktəb və xəstəxanaya zərbələr indirilib. Məcburi köçkünlərin məskunlaşdığı sığınacaqlar yanıb. Əl-Bayadin telekanalının xəbərinə görə İsrail hərbçiləri anklavın mərkəzində Əl-Büreyc qaçqın düşərgəsində yaşayış binalarının yuxarı mərtəbələrini partladır. Nüseyrət düşərgəsi də intensiv artilleriya hücumuna məruz qalıb. İtkilər barədə hələ ki açıqlama verilmir. İsrail ordusu Livanın paytaxtına da hava zərbələrini intensivləşdirib. Son məlumatlara görə 3 saat ərzində Beyruta 17 dəfə zərbə endirilib. Livan Səhiyyə Nazirliyi bir nəfərin həlak olduğunu, 5 nəfərin yaralandığını açıqlayıb. Yerli medianın məlumatına görə 6 bina tamamilə dağılıb. Əl-Mayadin telekanalının studiyasının yerləşdiyi binanın da raket zərbəsinə məruz qaldığı bildirilir. İsrail ordusunun mətbuat xidməti isə bildirir ki, son sutkada Livanın cənubunda Hizbullahın 20-yə yaxın silahlısı öldürülüb, qruplaşmanın 160-dan çox obyekti vurulub. Hizbullah hərəkatı ilə İsrail arasında münaqişə və ümumilikdə yaxın şərqdə gərginliyin artması səbəbindən 100 minlərlə Livanlı evlərini tərk etməyə məcbur olub. BMT-nin Livanda humanitar məsələlərin əlaqələndirilməsi idarəsinin məlumatına görə 2023-cü il oktyabrın 8-dən bu yana 800 mindən çox Livanlı məcburi köçkünə çevrilib. Onların 52%-i qadınlardır. Fərdə Abbasova, ASTV Xəbər. Hörmətli tamaşaçılar, son dəqiqə məlumatını təqdim edirik. Bu dəqiqələrdə Kazan şəhərində 16-cı BRICS sammitinin Outreach BRICS Plus formatında ilk plenar iclası keçirilir. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev tədbirdə iştirak edir. Bununla bağlı hazırlanan geniş reportaja bugünkü proqramımızda baxa bilərsiniz. Davam edirik. Şimali Koreya əsgərləri Ukraynada döyüşmək qərarına gəlsələr, onlar qanuni hərbi hədəfə çevriləcəklər. Müvafiq açıqlama ilə Ağ Evin Milli Təhlükəsizlik Şurasının sözcüsü John Kirby jurnalistlər üçün keçirdiyi brifinqdə çıxış edib. Xatırladaq ki, ötən gün ABŞ rəsmiləri Şimali Koreya qoşunlarının Rusiya ərazisində olmasına dair sübutların olduğunu bildiriblər. Vurğulanıb ki, azı 3000 Şimali Koreya əsgəri hazırda Rusiyadadır. Onlar dəniz yolu ilə Vladivostoka gətirilib. Şimali Koreya əsgərləri Rusiyanın şərq hissəsindəki poligonda təlim keçirlər. Yeri gəlmişkən, Ukraynanın Yaşamaq İstəyirəm layihəsi sosial şəbəkələrdə Koreya Xalq Ordusunun əsgərlərinə Rus və Koreya dillərində müraciət dərc edib. Başqalarının torpağında mənasız ölməməlisiniz, təslim olun. Ukrayna sizi sığınacaq, qida və istiliklə təmin edəcək deyə müraciətdə bildirilir.
Şimali Koreya növbəti dəfə Cənubi Koreya ərazisinə içərisində tullantılar və prezidentə ünvanlanmış siyasi məzmunlu vərəqlər olan şar göndərib. Rönhab agentliyinin yaydığı məlumata görə bu dəfə şar prezident administrasiyasının yerləşdiyi hökumət kompleksinin ərazisinə düşüb. Cənubi Koreya prezidentinin təhlükəsizlik xidməti bildirir ki, şimaldan göndərilmiş tullantılarla dolu şar havada partlayıb və içindəkilər kompleksin ərazisində ətrafa yayılıb. Sözü gedən yerdə analoji insident iyulun 24-də də qeydə alınıb. Lakin Cənubi Koreya prezidenti və birinci xanımına birbaşa ünvanlanmış tənqid məzmunlu vərəqlər ilk dəfədir göndərilir. Yerli xəbərlərlə davam edirik. Daşkəsəndə mənzildə partlayış olub. 3 mərtəbəli yaşayış binasında baş verən hadisədə ev sahibi 52 yaşlı Nadir Sadıqov yanıq xəsarətləri alıb. O xəstəxanaya yerləşdirilib, vəziyyəti orta ağırdır. İlkin məlumata görə partlayışa qaz sızması səbəb olub. Faktla bağlı araşdırma aparılır. Xəstəxanamıza ağır vəziyyətdə Daşkəsən rayonunda 1972-ci il təvəllüdlü Daşkəsən rayon sakini Nadir Sadıqov gətirilmişdir. Bədənin müxtəlif nahiyələrinin təxminən 30-39% dəqiqləşdirilməmiş dərəcəli termiki yanıqları ilə və tənəffüs yollarının dəqiqləşməmiş termiki yanığı ilə. Xəstəyə ilkin zəruri tibbi yardım göstərilmişdir, reanimat şöbəsinə yerləşdirilmişdir. Hal-hazırda müalicəsi davam etdirilir. Tarixi bağlar, mədəni və dini ortaqlıq, strateji tərəfdaşlıq və müttəfiqlik. Türk dostluq qardaşlığı, Azərbaycan-Qazaxıstan arasındakı münasibətlər məhz bu fikirləri ifadə edir. Bütün sahələrdə davam etdirilən uğurlu əməkdaşlıqdan Bakıda, Qazaxıstanın müstəqillik gününə həsr edilən tədbirlərə danışılıb, izləyək. Azərbaycan və Qazaxıstan xalqları arasında mövcud olan tarixi, mədəni və dini ortaqlıqlar, əsrlərə söykənən ənənəvi dostluq və qardaşlıq münasibətləri iki ölkə arasında əlaqələrin əsasını təşkil edir. Bunu Xarici İşlər Nazirinin müavini Elnur Məmmədov Qazaxıstanın Respublika Günü münasibəti ilə təşkil olunan tədbirdə dedi. O, iki ölkə arasında bütün sahələrdə uğurlu əməkdaşlığın və ciddi nailiyyətlərin əldə edildiyini vurğuladı. Bugün yeni məzmun kəsb edən Azərbaycan-Qazaxıstan münasibətləri strateji tərəfdaşlıq və müttəfiqlik xarakterlidir. Azərbaycan Respublikası və Qazaxıstan Respublikası arasında strateji tərəfdaşlıq və müttəfiqlik münasibətləri haqqında müqavilə, Azərbaycan Respublikası və Qazaxıstan Respublikası arasında strateji münasibətlərin möhkəmləndirilməsi və müttəfiqlik qarşılıqlı fəaliyyətin dərinləşdirilməsi haqqında bəyannamə münasibətimizin əsasını təşkil edir. Tədbirdə qeyd olundu ki, iki ölkə arasında iqtisadi sahədə əməkdaşlığın genişləndirilməsi və dərinləşdirilməsi üçün böyük potensial mövcuddur. Ticari-iqtisadi əməkdaşlığın genişləndirilməsi sahəsində də Transxəzər beynəlxalq nəqliyyat marşrutu çərçivəsində birgə səylər göstərilir. Orta dəhliz və ya Transxəzər beynəlxalq nəqliyyat marşrutu ilə daşınan yüklərin həcmi artmaqda davam edir. Biz Şərq və Qərb arasında rəqəmsal telekommunikasiya dəhlizinin həll edici hissəsi olan Xəzər dənizi vasitəsilə fiber optik kabelin çəkilişinə başlamaq üzrəyik. Bu il biz Qazaxıstan-Azərbaycan investisiya fondunu da yaratdıq. İlkin kapitalın 300 milyon dollar təşkil etməsi nəzərdə tutulur. Ekspertlərin fikrincə, Qazaxıstanla Azərbaycan arasında strateji layihələrin ən önəmlisi Transxəzər nəqliyyat marşrutudur. Bu istiqamətdə müsbət dinamika müşahidə olunur. 2,5 milyon tondan bu ilin sonuna kimi artıq 5 milyon tona kimi çatdırılması nəzərdə tutulub. Amma düşünürəm, potensial daha da böyükdür və burada nəzərə alaq ki, Azərbaycan dövləti fərqli nəqliyyat növləri ilə imkanlar yaradır. Məhz Mərkəzi Asiya və Cənubi Qafqaz ölkələri arasında körpü rolunu oynayacaq iki ən önəmli ölkələrdən biridir Qazaxıstan və Azərbaycan və Transxəzər nəqliyyat marşrutu üzrə baxsaq, ən öndə gedən iki ölkədir. Qazaxıstan Azərbaycanın COP29-dakı missiyasını da yüksək qiymətləndirir və sammitdə yüksək səviyyədə iştirak edəcək. Bu arada COP29 çərçivəsində Azərbaycan, Qazaxıstan və Özbəkistan yaşıl enerji ilə bağlı yeni mühüm layihəyə start verəcək. Sürəyə Quliyeva, Xalid Əliyev, ASTV Xəbər.
Yaşıl Dünya naminə həmrəli ili çərçivəsində təbiətə qayğı tədbirləri davam etdirilir. Növbəti ağac əkmə aksiyası paytaxtın Qaradağ rayonunda təşkil olunub. Bakı şəhər və Qaradağ rayon icra hakimiyyətlərinin birgə təşkil etdiyi aksiyada yüzlərlə Eldar Şamı ağacı və Oleandr kolları əkilib. Bununla da həm ekologiyaya dövrə veriləcək, həm də paytaxtın əsas giriş istiqaməti olan Bakı-Ələt magistral yolunun görkəmi dəyişəcək. Bugün Rusiya Federasiyasının Tatarstan Respublikasının paytaxtı Kazan şəhərində 16-cı BRICS sammitinin Outreach BRICS Plus formatında liderlərin görüşü keçirilir. Son məlumatları əməkdaşımız Vüsal Mətləb birbaşa bağlantıda bizə çatdıracaq. Vüsal, buyurun, efirdəsiz. Bir daha Kazan Expo mərkəzindən salamlayırıq sizi. Media mərkəzindəyik biz hazırda və liderlərin BRICS Plus Outreach formatında görüşü bu dəqiqələrdə davam edir. İki toplantı nəzərdə tutulurdu proqrama əsasən, birinci plenar iclas və ikinci plenar iclas. Bunlar əsasən nümayəndə heyətlərin iştirakı ilə və məhdud tərkibdə nəzərdə tutulmuş görüşlər idi. BRICS Plus Outreach formatı nə deməkdir? Bu, BRICS-in genişlənməsini nəzərdə tutulan platformadır. Məlum olduğu kimi, BRICS-in 9 üzvü var hazırda. Onların sayının genişlənməsi ilə bağlı perspektivlər var. 30-dan artıq ölkə bu platformaya qoşulmaq üçün, bu iqtisadi təşkilata qoşulmaq üçün müraciət edib və bugünkü zirvə görüşündə, dünənki zirvə görüşündə və bugünkü outreach formatında görüşdə 20-dən artıq dövlət başçısı iştirak edir. Əslində, bu miqyas, bu coğrafiya BRICS-ə olan marağı ifadə edir və deməliyik ki, bugün Kazanda yalnız regional məsələlər yox, ümumilikdə qlobal gündəliyin mühüm məsələləri nəzərdən keçirilir. 2009-cu ildə Rusiya, Çin, Hindistan, Braziliya, Cənubi Afrika Respublikası tərəfindən yaradılmış bu platforma ilk növbədə iqtisadi format olsa da, iqtisadi birlik olsa da şübhəsiz o siyasi məsələlərə də, təhlükəsizlik məsələlərinə də təsir eləyir və təbii ki, öz müzakirələrində buna da yer ayırır. 2024-cü ildə Birləşmiş Ərəb Əmirliyi, İran, Misir və Efiopiyanın qoşulması ilə o bir qədər də genişləndi. Hazırda isə 30-dan artıq ölkə ona qoşulmaq üçün müraciət eləyib və o ölkələr arasında Azərbaycan da var. Azərbaycanın bu marağı, Azərbaycan prezidenti bugün BRICS Plus formatında görüşdə iştirak eləyir. Azərbaycan liderinin bu toplantıya dəvət olunması və Azərbaycan BRICS arasında bu təmasın meydana gəlməsi hər iki tərəf üçün maraqlıdır. Birincisi, Azərbaycan yerləşdiyi bölgədə söz sahibidir. Ələlxüsus onu deyə bilərik ki, son illərdə enerji və nəqliyyat məsələlərində Avrasiyanın həyatında oynadığı həll edici rol önəmlidir və BRICS ölkələri də Azərbaycanı həm bu kontekstdə, həm də etibarlı tərəfdaş kimi yüksək qiymətləndirirlər. Eyni zamanda BRICS-in böyük iqtisadi platforma olması Azərbaycan üçün yeni investisiya, yeni iqtisadi əməkdaşlıq imkanları vəd edir və bu baxımdan bu müzakirələr Azərbaycan üçün olduqca vacib qiymətləndirilir. Dünənki zirvə görüşünün adı əslində BRICS-in müzakirə gündəliyi barədə müəyyən təəssürat yaradırdı. Ədalətli qlobal inkişaf və təhlükəsizlik üçün çoxtərəfliliyin gücləndirilməsi. Məhz BRICS-in konsepsiyasına uyğun olan məqam burada ondan ibarətdir ki, BRICS çoxtərəfliliyin inkişaf etdirilməsində maraqlıdır. Belə, hələ ki, Kazanda müzakirələr davam edir və biz növbəti buraxılışlarımızda əldə etdiyimiz yeni məlumatları da sizə çatdırmağa davam edəcəyik. Söz yenidən sizdə. Çox sağ olun Vüsal. 16-cı BRICS sammitinin Outreach BRICS Plus formatı ilə bağlı son məlumatları bizimlə bölüşdüyünüz üçün təşəkkürlər. Hörmətli tamaşaçılar, bizdən hələlik bu saatda bu qədər. Yenidən görüşmək ümidi ilə hələlik.